yaşında. Bugün Suraxanı rayonu məhkəməsində bloger Mehman Hüseynova qarşı Nəsimi rayon polis idarəsinin rəisi Musa Musayevin qaldırdığı iddia üzrə məhkəməyə baxış keçirilib. Mən məhkəmə prosesində sülhəm qaydasını şikayətin öz icraatına qəbul olunmasının imkan haqqında vəsadət qaldırmışdım. Vəsadətə Emin Hüseynov Azərbaycana qarşı qərarı qərar eləmişdim və həmin qərarda da birbaşa göstərilirdi ki, eyni idarədə qanunsuz həbslər və insanlara işgəncə verilməsi halı mövcuddur və məhkəmənin qərarına qüvvələnilmiş bir haldır. Əlavə olaraq qeyd elədim ki, xüsusi tam qaydasında şikayət səlahiyyəsiz şəxs tərəfindən imzalanıb. Konstitusiyanın 47-ci maddəsinə görə hər kəs öz şərəf rəqiqətinin müdafiəsindən bağlı məhkəmə mübahisəsi qaldıra bilər və burada rəisin qeyri-müəyyən dairə ilə bağlı polislərin adından iddia qaldırması qanun rejimində yol verilməz bir haldır. Və məhkəmədə mübahisə məsələsi oldu ki, xüsusi tam qaydasında şikayətində Nəsim rayon məhkəməsinin qarşısında edilmiş kitabı çıxışı mübahisələndirildi və qanunvericiliyin tələbinə görə bu bir məna olaraq Nəsim məhkəməsində baxılmalı idi. Məhkəmədən sonra bloger Mehman Hüseynov jurnalistlərin suallarını cavablandırıb. O deyib ki, məhkəmə onun üçün şoudur və o məhkəməyə dincəlmək üçün gedir. Məhkəmənin gedişinə münasibətimiz var. Məhkəmənin gedişi normaldır. Yəni, mən ora gedirəm dincəlməyə. Şoudur. Mənə qarşında sirk qruplar. Mən də baxıram həzalarda. Və başqa, mənə qarşı irəli sürülən ittihamlar hamısı saxtadır. Böhtandır. Bu mənə qarşı böhtandır. Çünki Azərbaycan xalqı bilir bizim polis bölmələrində nələr baş verir. Və bunu artıq gizlətmək və bunu İctimailəşdirmək lazımdır. Bundan sonra da edəcəyik.